Məmmədov Aqil Səmədoğlu 30 iyul 1969-cu ildə Qubadlı rayonunda dünyaya göz açmışdı. 1984-cü ildə Qubadlı rayon 2 saylı Natamam Orta Məktəbini bitirdikdən sonra təhsilini 126 saylı Xınalıq Texniki Peşə Məktəbində davam etdirmişdir. Əmək fəaliyyətinə Qubadlı rayon Avtomobil Nəqliyyat İdarəsində başlamışdır. 1987-ci ildə Orenburg vilayətinə hərbi xidmətə göndərilmişdir. Bir müddətdən sonra xidmətini yarımçıq qoyaraq vətənə qayıtmışdır. Qubadlı rayonda yaradılan özünü müdafiə taboruna qoşulmuşdur. Qaranquş kəşfiyyat dəstəsinin məğlub edilməz döyüşçüsü kimi tanınmışdır. 1992-ci il iyul ayında Yurov götürdüyü erməni zabiti ilə əsir düşmüş əskərimizi dəyişmişdir. 1992-ci ilin avqustun 7-sində Laçın rayonunun Susuzdağ yüksəkliyi uğrunda gedən döyüşdə ağır yaralanmışdır. Çoxulu qan itirdiyindən Aqilin həyatını xilas etmək mümkün olmamışdır və o qəhrəmancasına həlak olmuşdur. Qubadlı rayondakı Şəhidlər xiyabanında dəfin edilmişdir. Ailəli idi, bir qızı yadigar qalıb. Azərbaycan Respublikasının Prezidentinin 5 fevral 1993-cü il tarixli 457 saylı fərmanı ilə Məmmədov Aqil Səmədoğlu ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görülmüşdür. Təhsil aldığı 2 saylı orta məktəbə onun adını daşıyır. Hazırda həmin məktəb Sumqayıt şəhərində fəaliyyət göstərir. Qubadlıda və Gəncədə adına küçə var.